Bu gün Bakı Beynəlxalq Dəniz Ticarət Limanının Ələt qəsəbəsində yerləşən Yeni Bərə terminalında Çin Xalq Respublikasından Transxəzər Beynəlxalq Nəqliyyat Marşrutu üzrə ilk sınaq konteyner qatarının Azərbaycana çatdırılması ilə bağlı rəsmi qarşılanma tədbiri təşkil olunub. Tədbirdə Azərbaycan Respublikasının Baş Nazirinin müavini Abid Şərifov, dövlət və hökumət nümayəndələri və Azərbaycan, Qazaxıstan, Gürcüstan dəmir yolları, Bakı, Batumi, Aktau limanları və Xəzər dəniz gəmiçiliyinin rəhbərləri, eləcə də diplomatik korpusun nümayəndələri iştirak ediblər. Tədbirdən sonra jurnalistlərə açıqlama verən Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov bildirib ki, konteyner qatarlarının hərəkət edəcəyi yol lap əvvəllərdən mövcud olub. Tədbirin sonunda Baş Nazirin müavini Abid Şərifov, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov və Gürcüstan Dəmir Yolu Səhmdar Cəmiyyətinin baş direktoru Mamuka Baxtadze Çindən Bakıya gələn ilk konteyner qatarlarının hərəkət etməsi üçün start düyməsini sıxıblar.